Hər birini salamlayıram, hörmətli izləyicilər. Bu video izahımızda 7-ci sinif kiçik summativ qiymətləndirmə 7-nin izahlarını verəcəyim. Gəlin başlayaq 1-ci sualda izahımıza. Bucaq ABC və bucaq DMK'nın uyğun tərəflər paraleldir. Bu bucaqları tapın. Burada biz görürük ki, bu bucaqlardan biri iti, biri kordur. Deməli, biri iti, biri kordursa, bunların cəmi 180 dərəcəyə bərabər olmalıdır da. Əgər eyni adlı bucaqlar olsaydı, paralellik bu şəkildə verilərdi. Əgər bu şəkildə verilmirsə, deməli, bunlar müxtəlif adlıdır. Müxtəlif adlı nə deməkdir? Birinin iti, birinin kör olması. Yəni burada 3x plus 7x plus 10 bərabər 180 dərəcə. 10x bərabərdir 170 dərəcə. X bərabər 17 dərəcə. X 17 dərəcədirsə, bucaq ABC-ni soruşur. Düzdür. Bucaq ABC bərabərdir. 3-ü vuraram 17-yə bərabərdir. 51 dərəcə olar. Bucaq DMK-nı tapa bilərəm. DMK-nı tapsam 7-ni vuraram. X-im 17 idi. Düzdür 17-yə. Üzərinə 10 gələrəm. Bərabərdir. 119, 129 dərəcə və yaxud da birbaşa 180-dən 51-də çıxıb cavabı ala bilərdim. İkinci sual. Bu birinci sual. İkinci sual. Uyğun tərəflər perpendikulyar olan iki bucağın dərəcə ölçüləri fərqi 26 dərəcə olarsa, bu bucaqların kvadratları fərqini tapın uşaqlar. Uyğun tərəflər perpendikulyar olan bucaqlar ya bir-birinə bərabərdirlər, ya da onların cəmi 180 dərəcəyə bərabərdir. Əgər bunlar bir-birinə bərabər olsaydı, məsələn, biri 50 dərəcə, biri 50 dərəcə, deməli bunların fərqi 0 edərdi. Əgər fərqə hər hansısa bir ədəd alınıbsa, 0-dan fərqli, deməli bunların cəmi 180 dərəcəyə bərabərdir. Tutaq ki, biri alfadır, biri betadır. Alfa plus beta, əgər 180 dərəcəyə bərabərdirsə, alfa minus beta, bunların fərqləri 26 dərəcəyə bərabərdir. Düzdür. Tərəf-tərəfə toplasaq. Buradan 2 alfa bərabərdir 206, alfa bərabərdir 103 dərəcə. Deməli, biri 103 dərəcə isə B bərabərdir. 180-dən çıxaram 103 dərəcəni, bərabərdir 77 dərəcə almış olaraq. Deməli, biri 103, digəri isə 77 dərəcə olmuş oldu. Davam edək. Növbəti sual. Növbəti üçüncü sual. AB perpendikulyardır deyim. BC perpendikulyardır MK. Demək bu uyğun tərəflər nədir? Perpendikulyardır və müxtəlif adlıdır. Biri iti bucaq, biri kör bucaq görürük. Və zaten burada bucaqların bu işi bərabərlik işarəsində görünüşü, bu bucaqlar bərabər deyil. Deməli, bunların cəmləri, baxın, cəmləyirəm. Neçəyə bərabər olmalıdır? 2x plus 30, 5x plus 10. 180 dərəcəyə. Buradan 7x plus 40 bərabərdir 180 dərəcə, 7x bərabərdir 140 dərəcə, x bərabərdir 20 dərəcə. Bucaq DMK-nı və ABC-ni soruşur. Onda bucaq ABC bərabərdir. 2x plus 30-u düzdür. 2-ni vururam 20-yə üzərinə 30 gəlirəm bərabər 70 dərəcə. Bucaq onda DMK-nı tapmaq üçün, DMK-nı tapmaq üçün. Bu M-di də. 180-dən elə 70-i çıxaram, bərabər 110 dərəcə. Və yaxud da burada yerini qoya bilərsən, mən birbaşa 180-dən 70-i çıxdım, 110 dərəcə doğru cavabdır. Dördüncü sual. Uyğun tərəfdə paralel olan ki, bucağın birinin dərəcə ölçüsü digərinə 25% çoxdur. Yəni, bir x isə digəri 0,125x-dir. Baxın, 25% çoxdur. Tutaq ki, bir x olsun, daha dəqiq edək, bir x-dir. Digəri də 25% çoxdursa, x vurulsun. 25% çox olmasa bu 125%-i 1,125x. 1,125x. Qoy doğru olsun. Bərabərdir 180. Buradan 2,125x bərabərdir 180. X-ə bərabərdir. 180-i bölərik deməli 1,125-ə. 180 bölünsün. Daha doğrusu 2,125-ə. Bir qıraqda 180-i 2,125-ə bölsək 80 dərəcə alırıq. Bərabər 80 dərəcə. Deməli, biri 80 dərəcədirsə, digəri İqiq olsun məsəl üçün, 180-dən 80 çıxaram, 100 dərəcə. Bunların fərqini soruşur. 100 minus 80 bərabərdir 20 dərəcə. Doğru cavab oldu, 20. Beşinci sual. Alfa və beta bir-birinə paralel düz xətlərdir. Sek kəsən düz xətdir. Bu düz xətlərin əmələ gətirdiyi bucaqların dərəcə üstünü müəyyən edin. 153 dərəcə isə onun qarşısı da 153 olur. Qonşusu 180-dən tez 153 çıxaram. Bax, 180 çıxaq 153. 7, 27 dərəcə. Qarşılıqlı bucaqlar 27 dərəcə, daxili bir tərəfli bucaq 27, 153, qonşusu 153, 27. Bax, dərəcə ölçülərini bu şəkildə müəyyən etmiş olduq. İndi 6-cı suala baxaq uşaqlar. İki paralel düz xətt və kəsən arasında əmələ gələn hər hansı iki uyğun bucaq, bax, iki paralel düz xətt düzdür. Bunlar və kəsən arasında əmələ gələn hər hansı iki uyğun bucaq, məsələn, bu ikisi.
Cəmi 214 olarsa və yaxud da bu tipləri götürmürəm, bunları götürürəm. Bu ikisini. Bu alfadır, bu da alfadır. Uyğun bucaqlar bir-birinə bərabərdir. Yəni alfa plus alfa bərabər 214. Buradan 2 alfa bərabər 214. Alfa da bərabərdir 107 dərəcə almış olarıq. Digər bucaqların dərəcə ölçüsünü tapın. Tapaq. Tapaq indi bir dəqiqə. Əgər bura 107, 107 isə, bax bunların qarşısı da 107-dir. 107. Sonra, baxaq indi, 107 isə qonşusu olacaq, 180-dən 107 çıxanda 73. 73. 73 dərəcə, 73 dərəcə bizim doğru cavabımız olmuş oldu. 7-ci sual. A və B birbirinə paralel C kəsəndir. Bucaq 447-dir. Bucaq 447-dir isə, onda bucaq bir daxili çapa bucaqlardır, 47 dərəcə olur. Bucaq 1 və 3 daxili bir tərəfli bucaqlardır. Cəmləri 180 dərəcəyə bərabər və yaxud 3 və 4 qonşu bucaqlar cəmləri 180 dərəcəyə bərabərdir. Onda mən bucaq 3 tapmaq üçün 180-dən çıxaram 47 dərəcə bərabərdir. 133 dərəcə olmuş oldu. 133. Bucaq 1-in və 3-ün dərəcə ölçüsünün kvadratları fərqini hesablayın. Dərəcə ölçüsünün kvadratları fərqi. Bucaq 4 47-dirsə, bucaq 1 də 47-dir, bucaq 3. Yəqin ki, 133-ün kvadratı dərəcə ölçülərinin kvadratlarının fərqi minus bucaq 1, 47 dərəcə bərabərdir. Bunu yazaram 133 minus 47, 133 plus 47 bərabərdir. 133-dən üzərinə 47 gəlsək, 170-180 vurulsun. Qıraqda 133-dən 47 çıxarıq. 13-dən 7-də 6, 12-dən 4, 80, 86. Vurulsun 86, o da bərabərdir. Deməli, cavabımız olur 15480. 15480. Bax belə. Sual 8. Bucaq 1, 123 dərəcə. Yazıram 123 dərəcə. Bucaq 4, 67. Düzdür, onda bu da oldu 67. Onda bucaq 5 də oldu 67 dərəcə. Sonra. Yox, bir dəqiqə. Paralel verilmiyor ki. Düz xətlərdən hansı bir paraleldir? Yox, verilmiyor. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Verilmiyor. Burada bucaqları elədim. Paralellik şərti verilib. Bucaq 1, 123, bucaq 4, 67, bucaq 5, 57. 123-dürsə əgər, 123-ün üstünə 57 gəlsəm, neçə eləyər? 180 eləyər. Demə, bura oldu 123, qonşudur. Uyğun bucaqlar olduğuna görə A və B bir-birinə paraleldir. A və B, çünki bunun qonşusu 57 dərəcədir. 57 dərəcə etdiyinə görə 57 57 uyğun bucaqlar. Deməli A bucağı A daha doğrusu düz xətti B düz xəttinə paraleldir. Bax belə. 9-cu sual. Qaydaya görə nə edirdi X bucağını tapmaq üçün? Bax bu 48 də onun cəmliyidir. 48 dərəcə üstə gələk 10 dərəcə bərabərdir 58 dərəcə. Doğru cavab oldu 58 dərəcə. Bunun B-sinə baxaq. 9-cu sual. Deməli nə edirdi uşaqlar? 110 və X-in cəmliyidir. 110 üstə gələk X. Həmən bu cəmdən 180-i çıxanda 24 dərəcəni ala bilirdik. Buradan 110-dan 180 çıxanda x minus, deməli qaldı 70 dərəcə bərabər 24, x də bərabər 94 dərəcə. Ya belə düsturuna gedərik, ya da bilirsiniz ən yaxşı necə həll eləməkdir. Burada hər hansı paralel düz xətləri tamamlayaram, düzdür. Bura 24, 24 dərəcə burada qoburda yazıq. 110-dursa qonşusu neçə olur? 110-un qonşusu olur 70. 73-ün 24-cə neçə olur? 94. 94 isə uyğun bucaqlardır. X-də 94 dərəcə olacaq. Yəni o artıq baxır sizin sizə hansı yolu rahatlısa o cür işləməyinizə. Bu qədər. Məncə bəli qutardı. Diqqətinizə görə sağ olun.